kim bilirse razını marifi çar. Agahan gör ki nedir alem eylem meytar. Kalarınız soyunun getim oturun. Nedir o? Nedir o? Kuş bir çubi de bir mâle bir hal. Açma sen perdeni, her perdede var bir esra. Koymadan tarih mühendimiye yavuş inden düşmez o en khane beren gazilerin duşinden. Yaşa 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 Abdullah. Tarih mühendimiye yavuş inden düşmez o en khane beren. Yaşasın Karabağ. Amin. Huş ile cuş ede her vatan fedaileri Karabağ'a doğru ilerle. Hem deyim ermeyi çeksem de hizan cuşinden. Çek çek. Aki esrar ifane kılasın berhü giden. Muskaplı madde. Yaraman amavun amavun. Ey gül seni yaxır bilirəm öylədən oldum. Ey gül seni yaxır bilirəm öylədən oldum. Mən hiç bu bilməm nədən oldum. Gözüm nə qədər, gözüm nə qədər hər mühlətə nazımı çəkdim. Çöllüm qəm yeşkilə əsir mühəm oldu ya. Sen böyle vefasız da değildin. Sen böyle vefasız da değildin bilirəm mən. Zənnimcə səni bu işə təhrik edən oldu. Yaram anaman eyyəm. Yaram dələdəm. Yaram anaman Aşağı Karabağ! Amı korna! Karabağ tabiatın servetidir, bayanıdır. Aydın, aydın. Karabağ tabiatın servetidir, bayanıdır. Ey Azerbaycan yurtunu solmayan gülzarıdır. Aydın, aydın. Yüzü yaşayan dağların nübarı bağları der. Başka etirle etir komşalar Karabağ'da. Mirili yorgunu da dinceler Karabağ'da. Sağ ol, yaşa Abdullah, yaşa. Yüz yaşa.